Gəzmək üçün bir gün bir kəndə qonaq getdim. Bağladı o kənd özünə məni. Dağlarının, meşələrinin gözəlliyi bağladı özünə şəhəri. Gəlişi yol qırağından bir uşaqdan soruşdum. Dedim, gözəl oğlan, bu kəndin adı nədir? Dedi, bura Qax rayonunun paytaxtı Güllük kəndidir. Örgəndim ki, bir gündə 7 şəhid verən kənddir bu Güllük kəndi. İnsanları gülər üzlü, həm də qonaqpərvərli. Pəri qalasıdır Güllük kəndinin fəxri. Oğulları ürəklidir, od içindən köz götürə biləndir. Qızları öz yerini biləndir. Ora Qax rayonunun paytaxtı Güllük kəndidir. Ağsaqqal məsləhəti Ağbirçək duası qoruyur Güllük kəndini. Mən şair İlgün Vurğunluyam. Çox rayonlar gəzmişəm. Çox kəndləri görmüşəm. Güllük kəndində olan gözəlliyi mən heç yerdə görməmişəm. Nə qədər danışsan o kənddən az olar. Xəstə insanı o kəndə gətirsən, vallah, o dəqiqə o gözəlliyi görüb sağalar. Var olsun, dünya durduqca Allah özü qorusun Güllük kəndini.